Azərbaycanın qutuluşu Türkiyənin qutuluşudur. Necə, o 1919-dakı Atatürk Samsun'a çıxdı, Türkiyə qutuldu. Heydər Əliyevin rəhbərliyində də Azərbaycan qutuldu. O, 20 yanvar hadisələri zamanı Naxçıvana etdiyi yardımlarla Azərbaycan tarixinə adını yazdırıb. Türkiyənin İğdır vilayətinin Aralıq qəsəbəsində yaşayan Azərbaycan əsilli iş adamı Zəkəriyyə Aslan Türk. Digər çağırış adı ilə desək, Hacı Zəki. Nə sərhəd, nə də məsafə tanımadan vətən. Gözdən uzaq olsa da, könüldən uzaq olmayan doğma yurt sevgisini əyani tərzdə göstərən bu şəxsin tarixçəsini elə öz dilindən eşidək. Yəni, o zamanki hadisələrin təfərrüatını. Ayın 21-i, 21 yanvar günü biz mitik yaptıq. Mitik o zaman yasaqdır. Amma biz yasağı qurduq, yürüyüşə başladıq. Yürüyüş yapanda Azərbaycan bayrağı yoxdur o zaman. Azərbaycan bayrağını tanıyan da çox az adam vardı. Bir bayraq dikməyini, mənim bir bacım oğlu vardı, Müslüm Oxuklu. Dedi ki, dedim bir yer bayraq dikməyidir, bayraq dikdilər. Qırmızı boyana, mavi boyana derkən bir bayraq dikdik. Birini dikdik, birini daha üç dənə bayraq dikdik. Çünki biz mitik yapırıq. Bundan sonra İğdırda və Türkiyənin digər şəhərlərində Azərbaycana dəstək nümayişi ilə bağlı mitinglər keçirildi. Həmin dəstəyə isə sonralar dünya türkləri də qoşuldu. Nə oldu? Ondan sonra tanklar durdu. Tanklar durdu, amma heç bitmədi. Hakimiyyətdə olanlar yanlış adamlar. Savunanmadılar. Heydər Əliyev Cumhurbaşqanı deyil, prezident deyil. Prezident başqaları idi. Heydər Əliyev, Allah onu rəhmət eləsin. Onun Türk dünyasının bir numarasıdır yani. İkinci Atatürkdür. Amma indi bir dənə də Atatürk yenə çıxdı bilirsən. Bir Heydər Əliyev yenə çıxdı, onun adı da Tayyip Erdoğandır. İlhan Əliyev bizim gözümüzdür, o bizim atamızdır, balamızdır, hər şeyimizdir. O Türk dünyasının prezidentidir. Sadəcə Azərbaycan vətəndaşının prezidenti deyil, o bizim də prezidentimizdir. Naxçıvanın dar və təhlükə altında qaldığı məqamlarda ilk yardım əlini uzadanlardan biri də Zəkəriyyə Aslan Türk olub. Qardaş payda bir körpü açıldı. Körpüdən ilk gecən biz olduq, 4 nəfər. Nəysə, o zaman İdir vilayət deyildi, Qars valisi bir qərarnama çıxartdı. Mən də orada listədə yazdı ki, bu köməyi yığıb apara bilərsən. Hər kəs kömək yığa, pulu yığıb, malı yığıb gətirə bilməz axı. Qanunla da yasaqdır. Neysə, o işə də mən görəlendirdilər. Nəsib oldu? Heydər Əliyevlə görüşən ilk məndim. Hər gün görüşən mənədim. Qaç dəfə gəldisə, ilk mənlə görüşdü. Bir gün əvvəlcə xəbər eləyərdi. Mən də onu qabaqlayardım, görüşərdik. Heydər Əliyev 3 il qalırdı. 3 il içərisində əlimizdən gəldiyi qədər yardım gətdik, yardım götdük. Mən deyirəm, bəlkə 1000 tır, 2000 tır, tır deyildi, bizim kamyondur orada, balacar aparır da, biraz tırlar böyükdür ya. Ondan hər zaman, elə gün oldu 20-sini, elə gün oldu 50-sini, Türkiyənin hər yanından gəldi. Mənim özüm, bu malları mən gətirməmişəm. Elə bilirlər ki, bu mənim o qayım alım olamazdı ki, mən ancaq güvənilir bir adamıdım, özümün bir maşın, öz pulumla bir maşın gətirmişəm. O da çox böyük maşın deyil, o 10 tonluq maşınla bir maşın gətirmişəm. Amma yüzlərcə, minlərcə Naxçıvana köməyimiz oldu, hatta Azərbaycana da oldu. Özüm Azərbaycana köməyə də gəldim, Qarabağa 93 ilinin mayısının 23-ündə buraya gəldik. Öyle yardım sevən bir Azərbaycanlıyam. Mən Azərbaycanlıyam. Bugün Azərbaycan qalibiyyəti, müzəffər ordusu ilə dünyada öz sözünü deyir. Bununla da Zəkəriyyə bəyin Ulu Öndər Heydər Əliyevlə bağlı etdiyi söhbət həqiqətə varmış olur. O zaman dedim ki, baba, ben nə olacaq? Biz bu nə zaman? Dedi ki, hazır, o marajına yiyəndə, bizim mağazanın qabağında, hökumət qoranın qabağında bir marajının yeri vardı. Bəylər də bilir, bəylər də oradaydı. Dedi, baba, bu nə zaman bu iş belə olacaq? Dedi ki, döz. Dözəcəksən və görəcəksən. Bəlkə mən görmənəm, amma sən görəcəksən. Bir gün gələcək, Qarabağ da işğaldan qurtulacaq, bu aradakı yol da açılacaq. Bəli, artıq 30 ilə yaxındır ki, işğal altında olan Qarabağ torpaqları azaddır. Bu da öz növbəsində xalqın illərdir yığılan vətən həsrətinin qurtuluşu deməkdir.